أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Həqiqətən də Allah iman gətirib yaxşı işlər görənləri ağacları altından çaylar axan cənnət bağlarına daxil edəcəkdir. Onlar orada qızıl bilərziklərlə və incilərlə bəzədiləcək, libasları da ipəkdən olacaqdır. Taftadan və atlazdan libaslar geyib qarşı-qarşıya əyləşəcəklər. Onlara səbr etdiklərinə görə cənnəti bəxş edər və orada geyəcəkləri ipəklə mükafatlandırar. Onlar əyinlərinə taftadan və atlazdan yaşıl paltarlar geyəcəklər. Onların qoluna gümüş bilərziklər bağlanacaq. Onların Rəbbi onlara tərtəmiz şərab içirdəcəkdir.